Salam, hazırda paytaxtın ən çox ziyarət olunan məkanlarından biri 28 Mall'dan xəbər verirəm. Bugün biz alış-veriş ap-havasını öyrənmək üçün sakinlərlə danışacağıq. Salam. Hazırdakı qiymətlərlə razısınızmı? Sizcə normaldır yoxsa yüksək? Yüksəkdir, çox yüksəkdir. Bəs sizcə keyfiyyət ödədiyiniz məbləğə uyğundur? Keyfiyyəti çox qəşəngdir, amma indiki büdcəyə uyğun deyil də. Yəni, indiki iş başqa bir şeydir də. Salam. Salam. Sizcə moldakı brend mağazalarla şəhərdaxili mağazalar arasında hansı fərqlər var və siz hansından alış-veriş etməyə daha üstün tutursunuz? Əsasən qiymət fərqi var. Qiymət olaraq daha münasibdir şəhərdaxili, amma yəni material olaraq burada daha yaxşıdır. Yəni mən daha çox belə yerlərdən almağı üstün tuturam. Çox sağ olun. Salam. Salam. Kitabların qiymətləri barədə nə düşünürsünüz? Normaldır məncə, əl çatandır. Bəs ən çox hansı kitabları oxumağa üstünlük verirsiniz? Klassik romanlara əsasən üstünlük verirəm. Çox sağ olun. Salam. Salam. Kitabların qiymətləri barədə nə düşünürsünüz? İndiki hal-hazırdakı vəziyyətə baxsa, kitablar normal qiymətdədir və oxucusuna görə də fərqlənir. Məsələn, mən əsasən detektiv janrında, bir də bioqrafik janrda oxuduğuma görə mənə görə qiymətlər normaldır. Başqalarına görə onu tam deyə bilmərəm. Bəs hansı kitabları oxumağa daha çox üstünlük verirsiniz? Əsasən Drazerin əsərlərini çox oxuyuram. Lev Tolstoy, bildiyiniz kimi klassikadan Dostoyevski, detektivdən də ən çox Agatha Christie'dir. Azərbaycan detektivlərindən də Çingiz Abdullayevi çox oxuyuram. Salam. Salam. Bayramla əlaqədar qiymətlərə nə kimi dəyişiklik var? Bir də ən çox tələbat nəyə olur? Bayramla əlaqəli ümumiyyətcə Minisoda yeni endirimlər baş verəcək. Yeni il məhsullarımıza, ondan sonra geri qalan digər məhsullarımıza, hətta Black Friday-dən qalan bəzi məhsullarımız var ki, hal-hazırda endirimdədirlər. Həm də yeni il məhsulları dediyim kimi gördüyünüz vitrindəki məhsullardır ki, ən çox da tələbat bunlar olacaq. Ondan yanaşı yumşaq məhsullarımız var. Onlara da yeni ildə böyük bir önəm verilir. Bəzən hədiyyə üçün və yaxud balaca uşaqlara sevindirmək üçün. Yeni gələn yeni il məhsullarımızı da dekabrın ortalarında kimi görəcəksiniz. Ümid edirəm bəyənərsiniz. Çox sağ olun. Salam. Salam. Mallın içərisində hədiyyə çeşidli mağazalardan ən çox hansına gedirsiniz və nə üçün məhz Minisonu tərcih edirsiniz? Burada daha müxtəlif hədiyyə çeşidləri var və daha yaş kütləmə uyacaq hədiyyələr var deyə buranı seçdim. Çox sağ olun. 28 Mall'dan hazırladığımız reportaj bu qədər. Buradakı sakinlərin fikirlərini və atmosferi sizə çatdırmağa çalışdıq. İzlədiyiniz üçün təşəkkür edirik.